Salam xanımlar, kanalıma xoş gəlmisiniz. Bu günlər sizinlə bir yerdə Faberlic'dən aldığım məhsulları açacağam. Artıq, yəni bəzilərini istifadə eləmişəm. Üstdən səsləndirmə elədiyim üçün fikirlərimi bildirmək istəyirəm. Bu ətiri çox bəyəndim, çox şirindir. Şirin ətir sevənlər bu ətri bəyənəcək. Hətta sərin sevənlər də bu ətri məncə bəyənər. Bu maskaranı istifadə elədim. Maskara həm kirpikləri uzadır, həm də həcm verir. Yəni çox gözəl maskaradır. Və gün boyu da istifadə elədim, axma eləmədi. Göz altımda yəni qaralma olmadı. Murmurun bu ətrinin iyi tündür. Tünd ətir sevənlər bunu bəyənə bilər. Mən tünd sevmədiyimə görə, yəni mənə uyğun deyil bu. Bu qaş sabitləyicisini çox bəyəndim. 5 saat ərzində makyaj üzümdə qaldı. Qaşlarımda heç bir düşmə olmadı. Ona görə də həqiqətən də bu məhsul tərifə layiq bir məhsuldur.